Herkese salam dostlar, kanalıma hoş gelmişsiniz, yeni video ile karşınızdayım. Deməli, bugün günlük vlog çekirəm, yani ne elədim, hara getdim, necə elədim falan. Bugün gənclik moldayıq hələ ki, farsaj ona baxmağa gəlmişik. Farsajı eğer baxanlarınız varsa aramızda bilirsiniz hansı şunodur. Yarış günündür, artık özünü göstereyim. Gəlmişik bugün ona baxmağa, indi gözləyirik hələ ki bilet sifariş eləyək, bileti götürək. Bileti götürəndən sonra içəri girəcəyik. Əgər alınıra bilsəm içəridə də bir iki kadr çəkə biləcəm. Amma özünüz də bilirsiniz ki belə yəni sinema yerində falan video çəkmək korsan çəkim sayılır. Ona görə də belə deyim gizli çəkməyə çalışacağam. Əgər alınıra bilsəm. Bəli, gözləyirik hələ ki biletləri falan sifariş eləyək. Görək nə olur. Kaç tane de kalanların elindən? Bilet alırıq. Bilet yutalım. Neden şey eledik? Popcorn falan hala sipariş eləyik. Biraz sıra çoxdur. Yanında da kardeşim yürür. Hala elə. Hello there. Deməli, popcornlu kola falan götürdüm ki dostlarım. Ayaq uzun görünmədi. Deməli, biletleri aldıq. Açıqını da götürdüm. Daha doğrusu eynəyi götürdüm. Şimdi de gedirik şuna baxmağa. Deməli, içeride yüzə girdi içeri. Birazdan film başlayacaq. Buradan yerimizi alırıq. Qalxaq yuxarı. Gəldik yerimizə. Bizim sıra 9, 10, 11-dir. Gəldik. İndi buranı da göstərəcəm sizə. Bura qaranlıqdır. Ona görə də özüm biraz qəribə görünür. Daha doğrusu yəni özüm biraz görünmür. Ona görə özümü sayıram. İçərdəyik. İçəri belədir. Normal yəni sinemada. Birazdan film başlayacaq. İnşallah çəkə bilərəm biraz. Deməli, eynəyi taxdım. Gözlürük ki film başlasın. Kardeşim yılda burada oturup buranda. Videonu bakalım. Beğenmeyi unutmayın. Aysa videoyu beğenmeyi dilimle başladı. Kanala abone olup videoya like atmayı unutmayın. İndi hələ ki gözlürük ki reklamlar tutarsın. Sinemada belə yani reklam gelir. Də. Bu reklamlar Mali başlı bezdirib. Gözləməkdən yoruldum. Dikkat, ərazilərimizde ve kilo zallarında təhlükəsizlik məqsədilə daim video müşahidə aparılır. Zalda hər hansı bir çəkiliş et. Deməli, şuna bitti, şunadan çıxdıq. İndi gedəcəyik başqa bir yerə, indi ona bir şey baxacaq da, para gedirik. Şuna həqiqətən çox maraqlı keçdi, çox mükəmməl keçdi. Belə gözləyirdim əslində, həqiqətən. Çünki farsaja baxanlar bilir ki, yəni necə şunadır. Baxmayanlar da, əgər maraqlıysa, yarış şunaları, nə bilim, grift falan belə şunalar başlayırsınız da, gibi baxa bilərsiniz. İndi biz farsaj ona baxdıq. 11 də yəqin ki, çıxacaq. Çünki film elə bitti ki, necə deyim, adamı düşündürür də ki, yəni nə olacaq, bundan sonra yəni necə deyim, nələr olacaq, nə olacaq, necə olacaq. Şuna həqiqətən çox yaxşı keçdi. Sadəcə bəyənmədiyim bir yer oldu ki, elə bir hissəsi oldu ki, epizod elə bir yerdə saçdım, özür dilerim. Elə bir epizod oldu ki, yəni adamı çox düşündürür də, yəni nə olacaq, necə olacaq, yəni kim öləcək, kim qalacaq, o barədə. Amma belə həqiqətən çox maraqlı keçdi. İndi hələ ki videonu çəkirəm, görək hara gedirik, nə edirik. Hə, nə oldu? Bəsmə, indi çıxıb gedirik. Hə, deməli, farsajdan çıxdıq indi də. Buranın adı nə idi? Qaraj oyun klubdayıq. Çox qəşəng yerdir. Arxada belə səsil falan var. İndi görüm oynayanda çəkə bilsəm. Yəqin ki, çəkərəm də. Çəkə bilsəm, göstərəcəm. Həqiqətən maraqlı yerdir, qəşəng yerdir. Deməli, içəridə iyi oyun oynayırıq. İndi bu, necə deyim, oyunu da göstərəcəm sizə. Hagi.
Yani öyle bir yerde. Niye aşağıdın? Üzeri sayka... Ay bir özüm geçiremedim, kabağa geçtim. Gözde arkaya geldim. Sağ. Deməli oyundan çıxdıq, yəni həmin o yerdən çıxdıq. Saçım da çıxdıq, saçım qaldı. Hə, deməli oradan çıxdıq. Yer olaraq adı belədir. Onsuz da aşağıya da qoyacağım həmin yeri. Qaraj oyun klub. Həqiqətən çox mükəmməl yerdir, qəşən yerdir. Deməli, bir saatına səfər məbsən 5 manat, yoxsa 6 manatdır belə. Biz 6 manat verdik. Yer olaraq fikirlər belə deyil. Çok maraqlıydı həqiqətən. Həm də farsajdan sonra buraya gəlmək ləzzəti tamam başqaydı. Gəlmək istəsə də məsləhət görürəm ki, farsajı baxın sonra gəlin. İndi isə gedirik restorana. Fikrim var orada bir çəkiliş edeyim. Yəni videodan sonra görəcəksiniz. Nəysə, hələlik burada bağlayıram, birazdan görüşəlim. Deməli, bayaq sizə dediyim yerdəyəm, Boran restoran. Bura Əhmədlilərin filialı var. Nizamidə falan, nə bilim, İçəri şəhərdə zat. Yəni filialları çoxdur da, indi açıqlama yerinə tapıb yəni qoyaram da. Yəni bayaq filialları. Taksi ilə gəldik, deməli bayaq o qaraj oyun klubdan bura. İndi oturmuşuq, gözləyirik, bir iki nəfər də gəlsin. Sonra inşallah yemək yiyəcəyik, həqiqətən ağzımdan öyrəm, çox açmışam. Fikir, həqiqətən deyiri çox bəyəndirəm. Onu gözləyəm ki, bir bura gəldi, yəni daimi belə etsək, necə deyirlər, daimi müştərisi ilə buranın sözlə. Yəni, içərini çox bəyəndirəm, nə bilim, ofisantların, nə deyirlər ona, müştəri qarşılanmağı falan, nə bilim, yəni, sözünü tapa bilmədim, yəni nə deyirlər onu bilmədim, ona görə mən saçdım. Yəni başa düşən başa düşdüm, yəni sözə yadıma düşsə deyərəm. Həqiqətən buranı çox bəyənir, onun görə də həmişə bura gəlmiş. Nəsə, eyni sözü təşəkkür şey demək istəmirəm. Görməyə burada video çəkəbilsəm çəkəcəm, çəkəbilməsəm də çıxan mövcə deyəcəm. Hey dostlar, restorandan çıxandan sonra getdik Nərmanov parkına. Sadəcə park bağlayıb deyənə video çəkə bilmədim, üzrlü sayın. Getdik, park bağlı oldu. Axşam da evə qayıtdım, çox yorğun idim. Ona görə videonun sonunda çəkə bilmədim. İndi videonun sonunu indi çəkirəm. Deməli, fikir verdim. Kanala yeni abunəçilər gəlib. Hər kəsi salamlayıram. İnşallah yay ayıdır. İnşallah bundan sonra da yeni videolar gələcək. Yəni çalışdığım qədər tez-tez videolar atacağam kanala ki, həm kanal necə deyim, kanalım qalxsın, inkişaf eləsin, həm də ki siz də yəni baxasınız ki, video necə videolarım var falan. Biraz burada boş yaptım, üzrlü sayın. Hə, deməli indi bura ya bura ya da bura bir yerə boranda oturanda ödədiyimiz hesabı qoyacağam. 6 nəfər idi biz. 6 nəfərə görə məncə həmin o ödədiyimiz hesab çox mükəmməl idi. Məsləhət görürəm ki, yəni getmək istəsəz gedəcəyiniz restoranlardan biri də ora olsun. Biz oranın daimi müştərisiyik. Həqiqətən yəni necə deyim, oranın həm servisi, həm ofisantların necə deyim, müştəri ilə səmimiyyəti falan çox yaxşıdır, çox xoşuma gəlir. Yəni ona görə də oranın belə desək daimi müştərisiyəm. Nəysə, bunu da biraz təkrarladım. Üzrlü sayın. Hə, kino haqqında da biraz fikirlərimi deyim. Farsaj, yəni bilənlər bilir necə bir kinodur. 10-cusu ayın 18-i çıxmışdı. Elə orada ona görə getdim, seçdim ki, həm getməyənlər də ola bilərdi. Ona görə yəni baxasınız ki, necədir falan. Yəni getmək istəyənlər də məncə getsin, həqiqətən. Çox maraqlı idi. Bu arada onu da demək istəyirəm ki, bundan öncəki videoya 2K-dan çox baxış gəlib. Sadəcə fikir verirəm ki, abunəçi azdır. Yəni baxış sayına görə həqiqətən çox azdır. Yəni xahiş edirəm, videoya baxdıqca yəni kanala abunə olmağı unutmayın da. Çünki yəni necə deyim, sizin abunə olmağınız mənə daha da motivasiya verir, daha da çox həvəs verir. Baxıram, motivasiya oluram, biraz da çox video çəkməyə çalışıram, video çəkmək istəyirəm. İnşallah yeni videolar da gələcək, həm də yay ayıdır, yəni qoymayacağım şey siz videosuz qalasınız. İnşallah yəni daimi videolarım gələcək tez-tez, narahat olmayın. Bu videonu editdiyim görüm də inşallah sabah bir günə paylaşaram geçsin. Hə, belə, biraz söhbət elədik. Nəsə, sağ olun. Yeni abunəçilər də bir daha salamlayıram. Hello there. Bundan sonra da daimi videolarım gələcək, izləmədə qalın.